Şahmurov Renat Vəfadaroğlu, Qəbələ şəhər 4 sualı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik, qoçaq balamız. Arzu edirik ki, ən yüksək hədlərə layiq görüləsən. Biz Çağdaş Təhsil Komandası olaraq bu günlərim sizin qonağınızıq. Təbrik edirik, uğurlarım bol olsun. Və bugünkü gündə bura gəlmişik ki, səninlə bağlı gözəl çəkiliş eləyək, gözəl yazı hazırlayaq, sənin adını qəzetimizin xüsusi buraxılış olan jurnalımıza verək. İnşallah sənin adını işıqlandıraq. Qoçaq balamız, indi hal-hazırda neçə sinifdə oxuyursan? 4A sinifində. Demək, 4-cü A sinifində oxuyursan. Sənin belə qabaqcıl şagird kimi olmağına səbəbkar hansı müəllimlərdir? Müəllimlərin adlarını deyə bilərsənmi? Mətanət müəllim. Bəli. Gülər müəllim. Mətanət müəllim və Gülər müəllim. Çox gözəl. Biz də onlara öz adımızdan buradan dərin təşəkkürünü bildiririk. Gələcəkdə inşallah hansı sənətin peşəni sahib olmaq istəyirsən? Müəllim olmaq istəyən, həkim olmaq istəyən, jurnalist olmaq istəyən, nəsə olmaq istəyirsən? Jurnalist olmaq istəyirsən. Ay maşallah ki, inşallah biz də arzuluyuruq ki, sən də bizim ordu sıralarına qoşulasan, jurnalistlər sırasına qoşulasan, gələcəyin Çingiz Mustafayev olasan, gələcəyin Alı Mustafayev olasan, gələcəyin Alı Mustafayevdən bərabər o Gültəkin Əskərova, Salatın Əskərova kimi jurnalistlərimizdən olasan, Qəndra Paşayev kimi jurnalistlərdən biri olasan. Mənim adım Vüsal Kəlbəzərli, Zaman 7 kitab müəllifi, Qızıl Qələm mükafatçısı. İnşallah sən də bizim ordu sıralarına, jurnalistlər sırasında inşallah olarsan və çin-çinə bizlə bərabər inşallah yazılar hazırlayarsan. Qoçaq balamız, biz bilirik ki, sənin yaxşı şagird olmağında, yaxşı vətəndaş kimi yetişməyində müəllimlərlə bərabər sənin valideynlərin də əziyyət çəkibdir. İstəyirəm valideynlərin haqqında danışaq. Atanın adı nədir? Vəfadar. Vəfadar. Hansı sahədə çalışır? Müəllimdir, yoxsa ustadır? Usta. Ustadır, çox gözəl. Əllərinin qabarı ilə sizi böyüdüyü boya başa çatdırır. Bəs ananın adı nədir? Çinarə. Çinarə xanım, İldar xanımdır. Bəli. Neçə qardaş bacısınız? Bir qardaşım var. Bir qardaşım var, çox gözəl. Qardaşının adı nədir? Nihat. Nihatdır. Dərslərində kömək edirsən ona? O sənə kömək edir, yoxsa sən ona kömək edirsən? O mənə kömək edir. O səndən böyükdür yəqin ki, nəmi? Bəli. Neçə sinifdə oxuyursun? 9. 9-9. Bəli. Çox gözəl. Və biz arzu edirik ki, sənin uğur və nailiyyətlərin çox olsun. Biz Çağdaş Təhsil Komandası olaraq yenə də gələk sənin uğur və nailiyyətlərini işıqlandıraq. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bilirik ki, bizim 44 günlük müharibədə, bizim cənab prezidentimizin siyasət nəticəsində, şəhidlərimizin igidliyi nəticəsində torpaqlarımız azad olundu. Bu torpaqlarımızın azad olunan rayonların hansını da istəyərdin olasan? Kəlbəcərdir. Mənim adım Vüsal Kəlbəcərlidir, mən də əslən Kəlbəcərliyəm. İnşallah arzu edirəm ki, gələn çəkilişimiz sənlə bərabər Kəlbəcərimiz olaq. Laçınımız olaq, Şuşamız olaq, uğurlarım bol olsun, aliyyətlərim bol olsun. Həyatda hər bir atanın, ananın ən böyük arzusu övladının, övladlarının gözəl günlərini görməkdir. Bir daha təbrik edirik, uğurlar bol olsun, maliyyətləri bol olsun, bundan da yüksək hədlərə layiq olsunlar. Baba, Allah Tala heç bir evi böyüksüz eləməsin, aqsaqqalsız eləməsin. Sizin adınız nədir baba? Mənim adım Məhəmməd Əli. Məhəmməd Əli baba. Nəvənizə nə arzuluyorsunuz? Nəvəmə uzun ömür, can sağlığı, həyatdan müvəffəqiyyətlər, hələ balacadır. Onun ürəyində, öz ürəyində nə kimi arzuları varsa, Allahın o arzuları çatdırsın. Çox sağ olun. Uğurlar bol olsun. İnşallah o gün olsun, prezidentə qayıtsın olsunlar, gəlsin, gələk gözəl çəkişlər aparaq. Çox sağ olun. Təşəkkürlər, təbrik edirik. Sağ olun. Atası, siz də bilirik ki, həm gözəl ailə başçısınız, gözəl atasınız, onların təhsil alması üçün, onların yaxşı vətəndaş olması üçün əlinizdən gələni əsirgəmirsiniz. Əlinizin qabarı ilə, əziyyəti ilə onları böyüdürsünüz. Nə arzuluyursunuz öz övladınıza? Mən övladıma ürəyində nə arzu var, istəklər, hamısına çatmasını arzuluyorum. Çatmasını arzuluyorum. Bütün övladlarım, bunun timsalında Zeynəb xalam, bütün ailələrin öz balalarını, ürəkləri istədikləri kimi xoş sədalarını işitsinlər. Oldu. Biz də sizə dərin təşəkkür edirik. Çox sağ ol deyirik, minnətdarıq edirik. Sağ ol. Həyatda hər bir nənənin, babanın ən böyük arzusu nəvələrinin gözəl günlərini görməkdir. Bir dənə zəhmət olmasa özü təqdim eləyərdiniz, yiğit balamıza öz ürək sözlərinizi deyərdiniz. Adınız nə idi nənə? Mən Rinadın nənəsiyəm, adım Rübabət. Nə arzuluyorsun bizim qoçaqlar? Mən ona həyatda nə gözəl, nə gözəlliklər var onun. Can sağlığı, dərslərində müvəffəqiyyətlər, həyatda uğur bol olsun. Çox gözəl.
İnşallah biz de o gün olsun ki prezident təqaüdçü olsun, gələk onun gözəl çəkişlərini aparaq, uğurlar bol olsun, nailiyyətləri bol olsun, bundan da yüksək adlara layiq görürsün. Təşəkkür edirik. Arzu edirik ki o bir nəvələrin üstündə gələk. Neçə nəvəniz var aynı? Mənim 7 nəvəm var. Allah saxlasın. Hamısına inşallah uğurlarsın gələk qapınıza. Təşəkkürlər. Çox sağ olun, çox sağ olun.